İndi isə mən keçirəm növbəti qonağıma. Növbəti qonağım müsafirim əjdaha ilindən və xərçəng bürcündəndir. Adı da Zəlimxan Yaqubdur. Bir şey də deyim ki, xalq arasında ona sinonim Zəlimxan deyirlər. O, lüboy sözə çoxlu-çoxlu sinonim tapar. Deyirəm, əziz tamaşaçılar, onun bildiyi sinonimlər qədər mənim pullarım olsaydı, mən xoşbəxt adam idim. Belə, gəlir Zəlimxan Yaqub! Salam mənim dostum, qardaşım, yoldaşım, sirdaşım, əməkdaşım, vətəndaşım. Səni görəndə mən istəyirəm, coşum, qaynayım, aşım, daşım. Mən səni sevirəm, öpürəm, dəstəkləyirəm, bağrıma basıram, sevirəm. Çox sağ ol, çox sağ ol, çox sağ ol. Əziz Zəlimxan müəllim, xahiş edirəm, biraz yavaşdan danışın. Bu liritli verilişdir. Əlap yaxşı, elə olun, laf yaxşı. Deyirəm, vaxtımız azdır, tez bazar ağlayın, gedək. Aya, elə olun, mən heç vaxt ağlamıram, sızlamıram, kövrəlmirəm, köz ötürmürəm. Mən dəmir kimi əylmirəm, polat kimi sınmırəm. Laf yaxşı, laf yaxşı. Mən olmadan, Zəlimxan müəllim, mən sizə ötürmən qabaq qarışdı, bax, siz ağlayacaqsınız. Sizə görə mən küllü miqdarda pul almışam, ey sporçuda. Ağlayın da zəhmət olmasa, məni incitməyin. Aya, çörəyi, ruzunu, bərəkəti, yeməyi, içməyi verən də Allahdır, alan da Allahdır. Allah Teala da bir tərəfdən deyib ki, səndən hərəkət, məndən bərəkət. Ay, sağ ol! Ay, məndən belə danışma, ya. Sən belə elə. Zəlimxan müəllim, mən indi sənə bir sual verirəm. Sən bura gəlmişsən, xoş gəlmişsən, etiraf et. Nəyi etiraf eləmək istəyirsən? Mən etiraf eləmək istəyirəm. Diqqətlə fikir ver. Biz hamıdan yüksək, aliyyəm, müqəddəsiyik. İndi fikir ver. Amerikada kongresliyim, Azərbaycanda parlamentdir. İndi fikir verin. Kongres 20 qəpikdir, parlament 5 manat. Bu da o demək ki, ən azı biz onlardan 5 dəfə yüksək. Qiymətli, dəyərli, varlıq, güclü. Yaxşı, yaxşı, qurban olun sizə. Gəlin, siyasətdən danışmayaq da. Keçək etirafa. Zəlimxan müəllim, siz bura necə gəldiniz? Mən özüm Elmlər metrosunun yanında olmam. Oradan 39-da gəldim Baksavetdən. Baksavetdən mindim metroya, getdim Əzbəyəvə. Əzbəyəvədə mindim taksiyə, gəldim sizin bura kanala. Zəlimxan müəllim, siz elə Elmlər Akademiyasının yanındandır. O boyda kuruq niyə eləmişsiniz? Ona görə ki, bu yol Zəlimxan yoludur. Zəlimxan həmşə xalqın arasında olmalıdır. İndi sizin verilişdən çıxanda nə? Mən buradan oturacağım maşına, gələcəm metroya, metrodan gələcəm Əzbəyəvə, Əzbəyəvədə oturacağım metroya, gələcəm Yasamala, Yasamalara oturacağım 39-da, gələcəm düşəcəm Məmmin yanında. Evvəcən səni, Zəlimxan mənim, nə var ya bu 39-da? 39-da Mikan Müşrik var, 39-da Hüseyin Tavik var, 39-da Azərbaycanın poeziyası var, 39-da! Bəli! Siz mənə ucə əziyyət verirsiniz. Mənim qulaqlarımdan qan atır. Biraz yavaşlıqdan danışın. Baş, deyil oğlu, çarşarım, yavaş danışın. Zəlimxan müəllim, siz bax, görürsünüz, bu ralant sintezatordur, nə bilim, toklu qarmondur, sonra gitaradır, elektrogitar, bunlar çıxadı, saz moddan düşübək. Yox, elə oğlu, mən səninlə heç də razı deyiləm. İndi diqqətlə mənim dediklərimə fikir ver. Otur, kişi. Fikir ver, bax, bu sintezatordur, bu düdüktür, bu çıxıdı pısıddır, bunlar hamısı yaxşı vəziyyətdə olanda deyirlər ki, saz kimidir. Amma saz yaxşı vəziyyətdə olanda heç vaxt demirlər ki, bu rulat kimidir, piyano, kitara kimidir. Ona görə də söz həmşə yaşayacaq, saz həmşə yaşayacaq, sözün sazın vətəni Azərbaycan yaşayıb, yaşayıb, yaşayacaq. Əla, əla, valla mənim ürəyimin yarısı getdi. Zəlimxan müəllim. Sonuncu sualı vermək istəyirəm, mən yoruldum. Mən anlattım, mən səni qandırdım, mən səni başa saldım, mən səni düşündürdüm ki, mən ağlamıram. Heç vaxt ağlamayacaq. Lazımdır. Telefonda qurtarsa kontur ağlamaram, maşında qurtarsa benzin ağlamaram, ömür ötür keçir aramaram, heç bir... Yox, bu mənim şeyrimdir.
Kızışmağı dağlı bu diye. Selim kal derdi. Ben dağlarım, ben çaylarım, ben sellerim, ben bulutlarım, ben başı karnı dağlarım. Bak derim lan, danışmak istedim. Selim kal derdi. Sonuncu sualı vermek istedim. Siz etiraf edin tamasaçılara ki, bak bu Zelimhan Yakup'suz da, bu sizin adınız ve soyadınız hansıdır? Yani Zelimhan ifadesinde soyadınız hansıdır? Anlamadım Hencar, el oğlu. Hayır, deyirəm ki, Zelimhan Yakup ifadesinde hansı sənin adındır, hansı familiyandır? Sağ ol. Təmizdir. Eşşar, ben gözlemedim, ben oğlu. Ağla. Ay, benim adım yoktu, benim soyum var. Hiç senden böyle duanı gözlemedim. Ay, bilersen ümumiyyətlə bana böyle minnetli veriliş de lazım diyor. Ben gidiyorum, şu. Gidin, gidin Zelimhan Bey.